Abşeron rayonunda marşrut 78 yaşlı qadını vurub. Oxuaz xəbər verir ki, hadisə Abşeron rayonu Hökməli qəsəbəsi ərazisində baş verib. Belə ki, 1975-ci il təvəllüdü Məlikov Yalçın Ələğoğlu ayın 3-ü saat 12 radələrində Hökməli qəsəbəsi Memar Əcəmi metro stansiyası marşrut xətti ilə hərəkət edən sərnişin avtobusu ilə qəsəbənin sonuncu dayanacaq istiqamətində hərəkətdə olarkən yolu keçmək istəyən piyada 1941-ci il təvəllüdü Məmmədova Gülcihan Qabil qızını vurub. Hadisə nəticəsində qadın müxtəlif bədən xəsarətləri alıb. Qadın sürücü tərəfindən xəstəxanaya aparılarkən yolda ölüb. Hüquq mühafizə orqanları tərəfindən hadisə yerinə və meydə baxış keçirilib. Faktla bağlı cinayət işi başlanıb.